Salam qızlar, necəsiz? İnşallah yaxşısınız, biz də şükür. Yaxşıyıq. Bu günləri əslində biraz bir gün ara vermiş olaram. Sizin dünən çünki izlədiyiniz video ondan bir gün öncəkin videosu idi. Nəsə, onun altını çizim ki, onun səhərisi günü olmadığını başa düşərsiniz. Çünki dünən bir qısa video paylaşmışdım. İzləyənlər olsun başa düşüblər. Bu günləri səhər çox tez başlamışam günə. Saat demək olar ki, 6-dan başlamışam. Hiç eləməmişəm, heç bir işdən məşğul olmamışam. Elə ora fırıram, bura fırıram, kofi iç, su iç, otur. Telefonda otur, ancaq telefonda da girdin, çıxmaq olmur. Həmən biliriz bu günləri belə xırda-xırda, həm vaxt bəzən aparır, həm də ki, əslində belə xırda işlərdir. Orxanın Allah qoysa 15-ə doğum günüdür, ad günüdür. Əslində, elə bir ad günü belə keçirtmək, yəni düzdür bizim ad günü keçirməyimizdən nə çıxar? Qonağımız olur, normal, həmişə qonaq gəlinəcə yeyib içib otururuq, helə olur. Yenə Orxan dedi ki, bir neçə nəfər deyib ki, yəni sən çağırsan da gələcək, çağırmasan da, yəni gəlib sənə təbrik eləyəcəkdir. Məcbur, sən onsuz istər-istəməz hazırlıq görürsən, istər-istəməz onsuz bir nəyəsə bir şeylər adına hazırlayacaqdım. Yenə bir tort problemi istəyirəm. Əslində bu belə tort resepti vermək, bu hazırat formu reseptini verməyə hələ tezdir. Çünki mən özüm hələ öyrənmək, yəni bu şirinliyyatları kim çoxsu desə də ki, əlindən heçə gəlmir. Amma mənim əlindən gəlir, yəni mən həmişə demişəm, mənim gözəl dekor, gözəl belə nəsə əl işlərim yoxdur. Amma hər şey gözə yara eləsəm də dadlarına heç vaxt söz ola bilməz. Yəni, həqiqətən də dadlı, yəni siz yemirsiniz, bəlkə də inandırıcı gəlməz. Ya da ki, yəni, hər kəsin ağız dadı tamamilə fərqlidir. Yəni, yeməklə, məsələcədə, ən çox şirinliyyatdan çox yemək pişirmək tərzində çox tərəf bambaşqa cürə pişirir deyə mən pişirdiyim yiyə bilmir, onun üçün pisdə. Onun da pişirdiyim mənə dadsız gələ bilər, ya nəsə hədsiz dərəcədə başqa cürə tutumlumu gələ bilər, ya tutumsuzmu gələ bilər. Yəni, o tartışılmaz onsuz müzakirəyə qoyulaz şey deyil. Amma bu tort məsələsinin, məsələsin, indiyə qədər bişirirdim, yeyiləsi, yəni dərəcədə dadda olurdu. Amma belə görünüş baxımından dediyim ki, bəlkə də əksinə indi asanlaşıb, tortların bəzəyi sadələşib, ona görə mə əlimdən biraz gəlməyə başlayıb. Çünki əvvəllər şpritslərlə güllər salmaq, nə bilim, axı nələr eləmək, sağ olsun bu tvarojunlu pendirli kremi çıxardandan, Allah razı olsun, tvarojunlu pendiri də çıxardandan razı olsun, o bizim biraz həyatımızı qutarıb. Həqiqətən də həm tortlar biraz belə dadı sadələşir, nə qədər bol krem də eləsən, çünki bəzən tortu yığıb yığışdırmaq üçün kremə çox ehtiyac olur. Bu yağ sıxışan kremində düzün desəm, çox yemək olmur. Bu slif qadı yenə çox da belə dediyim kimi o bəzəkdə, düzəkdə yaxşı durmur. Bizim də sevdiyimiz ən çox tvarojunudur. Ona görə də mən elə həm dar zakaz da eləyəndə, həmşə tvarojunu pendirlə zakaz eləyirdim. Evdə də hazırlayanda. Yəni, dediyim kimi, biraz sadələşib, bəlkə hazır dekorlar daha çox alıbmı, ona görəmi? Yəni, biraz öz üstümdə işləməyə çalışıram, əlindən gəldiyi qədər pişirməyə çalışıram. Bu günləri də suflə hazırlamaq istəyirəm, hazır qoyum. Səhər tort pişirəndə sufləli tort hazırlamaq istəyirəm. Suflənin də ki, əslində, belə gözümdə böyüdürdüm, çox elementarlı bir şeymiş, yəni heç dəymiş deməyinizə. Yəni, 5 dəqiqə uşağım belə hazırlayacağı bir şeymiş. Yəni, istəsəz yazıb suflə resepti tortlar üçün tapa bilərsiniz, YouTube doludur. Dediyim kimi, yəni belə hazırladıqlarımı çəkməyəcəm, çəkə bilmirəm. Dediyim kimi, yəni o dərəcədə hünərim yoxdur ki, hələ sizə resept verəm. İndi başlayacağım pesoqlarımı bu kofi molkadan keçirdib un halına, qənd unu, saxırını pudra, şəkər pudrası halına gətirməyə. Mən bunu istifadə edirəm, ancaq elə demək olar ki, ədviyyə, bir də şəkər pudrası. Hazırlamağa düzdür, şəkər pudrası çox tez xarab eləyir, biri xarab olub onsuz, həm yumuşun deyə də. Bir də nabruska salmaq olmur, bir balacını hazırlayıram, sonra durur, işləmir. Biraz mürmüddə soya, özünə gələ, ondan sonra işləyir.
Neyse, bunda indi qənd unu hazırlayıb qoyacağam, dursun. Dediyim kimi belə bəzi belə xırda işlər var ki, adamı sonra əlinə ayağına dolandırır, vaxtını aparır. İstəyirəm bu gün hazırlayam, sufleni də istəyirəm bu gündən hazırlayam, qoyam. Çünki məncə o uzun müddət qalan bir şeydir və xaldeyinkdə də uzun müddət nə qədər çox qalsa bir o qədər yaxşı olur. Am bilməm, axşama salaram mı, gündə salaram mı, bu uşaqların məktəbə də gedib gəlmək, aparıb gətirmək məni astanovkaya gəlirəm, gedirəm. Deyir adam. Sözüm ondadır ki, bir evdə konkret bir işlə görmək olmur. Görüm. Bugün getməyi ən azından heç olmasa Aysel ilə gedəcəm məktəbə ayan. Aysel'in saat 1-də ayanla eyni vaxtda dərsin başlayan günləri mənim üçün ən gözəl gün deyə bilərəm. Heç olmasa ən azından aparmağı aparmıram. O sizə göstərmişdim ya, kofi bankası. Odur. Onu qaşıq gətirəm. Onun ikincisidir. Boşaltmışam. Bizim uşaqların ad gününə baxanda, Orxan ad gündə həmişə çox adam olur. Bilirəm ki, yenə çox adam olacaq. Əslində, tort pişirməkdə də tərəddüddə qaldım. Keçən il bir nəfər dostunun bir yoldaşı podarka gətirmişdi. Tort hazırlamışdı. Ondan sonra bu dəfə iki dənə tort pişirən qonağımız olacaq. Əslində, bir tərəfdən Orxana deyirəm ki, utanmasam soruşaram ki, siz təsadüfə tort gətirməyəsiniz bizə. Ki, pişirməyim özüm. Orxanın bunu nə qədəm olmuyor, dostu tanışır çoxdur. İnarsisi bəzən utanır demədiyi də, yəni demir. Onlar belə sonradan yəni inciyir, küsür. Zəhrullar təbrik eləyirlər. Məsələn, sonra deyirlər ki, niyə demədin, gələrdik. Kimisi təbii olaraq təklif gözləyir, amma kimisi deyir, mən cəbə özüm təbrik eləyəcəm. Yəni, özüm gələcəm, məsəl üçün. Belə. Əvvəl uşaqların da günündə böyüklər gəlirdi. Demək olar ki, uşaqlar dalacaqdı. Yəni, onların hansısa bir evə çağlası padruqaları olmurdu. Amma yaşlar böyüdükcə, özləri, öz adı günlərini, öz padruqaları ilə keçirmək onlara maraqlı. Nəyin ki, böyüklərin oturub yesin, içsin, söhbət eləsin. Bunlar da yəni, heç tort gəzənə yada düşür ki, uşaqların ad günüdür. Görəyiz, uşaqların ad gününü belə dediyim kimi yığacam 2-3 dənə padruqası ilə qeyd edirəm. Mənim də ad günüm elə qaynayıb qarışır, arada gedir. Ayağın ad gününə eyni gün olduğu üçün. Belə bir Orxanın ad günü qarı ortada. Bir 20 dəfə xala deyinik ki, maraz deyinik ki, açıb örtəndən sonra lobya pişirməyə qərar verdim. Həqiqətən də heç nə insan ucu yemək istəmir. Ət mənə baxır, mən ətə baxıram, heç cürə. Bilmirəm, dedim nə pişirim, dedim ki, yox, qış gəlməsəm, onsuz yayda da biz lobya yeməmişik doyunca. Bunları da xalam qaynadıb yollamışdı, iki püçüm. Deyəsəm, bir dənə də bankasını verib. Deyəsəm, bir püçüm də özüm qoymuşdum, ya bir püçüm xala verib, bir püçüm, nəysə. Onsuz yayda da doyunca yemirik, deyəm ki, saxlayın qışda ürəmiz deyəndə, yəni bizim üçün fayda yoxdur. Bir dəfə pişirib yemişdim yayda. İndi bunu pişirim, soğan qızardan. Alma kompotu hazırlamışdım. Bir neçə gün bundan qabaq əslində kompotu hazırladım və onun meyvəsindən pavilla pişirdim. İndi pişirməyəcəm, atıram o yana. Amma bir istədim, sizə də bir məsləhət verəm. Yəni, normalda pavilla üçün azca su qoyuruq, parda pişirib eləyirik. Amma belə heç bir fərqə olmur da. Yəni, deyərsiz ki, almanın bütün dad duzu gedir, neyinir, heç nə də getmir. Kompot, meyvənin özünü kompot edirik. Bunu da geçir, aş üzərindən keçirdib. Təzədən pesox döküb üstünə qoyuruq, pişir, olur. Normal pavilla. Bir fikir olar sizə də. Yəni, əslində, bir növ ekonomludadır. Həm də ki, kompot pişirdiyimiz meyvəni də dəyərləndirmiş oluruq, belə. Neçə kilosan ayə? Hə, çəkildin, rəqdini taxırsan barmaqları var. Üzüklər ağırıq eləyəcəkdir buna. Üzüklərin hamısını çıxartdı, qoydu hamısı da. Yəni, üzük muncıqdan olan üzüklərdir.
Sonra o günlərdə çəkilir, diş şotkusu var əlində, vuramır. Gəlib diş şotkusunu mənə verir, deyir, ala bunu tut, çıxın tərəzi. Güya ki, bu diş şotkusu bunun çəkisini ağırlaşdıracaq. Ayan, əynindəki paltarlar ilə 1 kilo odamızın yıxsaq. Üzü kalçolar heç nə vest eləmir, amma əynində paltarlar. Necə o 1 qram dəyər, ayan o. Gitti saçları mı? Daramağa. Çek uzanıp tellerin yüzünden. Çek çek çek. Yığıştır, temiz yığıştır. Oldun kukla. Üstüne kofta giyin, uzun kofta giyin. Siz yanağınız daharda kalmıştım. Lobi pişirdik. Bir de uşaqlar məktəbi yolsardım. Orxan da gəldi abidə. Onunla getirdik bazara. Qaranlıq yerin keçir. Bazara getirdik. Bazarda belədir ama mağazinə girmək lazımdır. Jelatin alın. O sufle hazırlamağa. Bir de silib qalmışam bir dənə krem üçün. İndi gedim bir dənəsini də alayım ki sufle istifadə edəyim. Elə alırsan, alırsan, bir baxırsan ki, nəsə çatmır. Varım deyir, jelatin ağza paçkası açıqdır, yarımçıq. Həm ölmüş olar, fikirləşirəm ki, təsiri gedər. Həm də az olar. Gəldim və polis durumu zakaz eləmişdim. Əslində, mən seçəndə kvadratı seçmişdim. Məncə yumru və balacaymış. Aslında böyle növləri var idi. Mən kvadratı seçmişdim. Mənə elə gəlir. Ya yumruğu seçmişdim biraz. Deyəsən, hə, kvadrat Kitaydan gəlirdi. O uzaq idi. Uzun bir dəfə idi. Həm də baha başa gəlirdi əksinə. Rusiyada olanını seçdim. İnanırsınız ki, o qədər yüngüldülər ki. Karobkanın yerdə 360 qramdır. Plastik olurlar. Amma çox balacadır. Yəni fikirləşdiyimdən də balacadır. Kvadrat olaraq 15 kvadrata kimi işıqlandırır. Bizdə spalni 11 kvadratdır, koridor 13 kvadratdır. Yəni ikisinə də gedər. Amma bu şey qalıb belə əlimdə bilmirəm. Bunu koridora taxaq, taxmayaq. Bu deyəsən elə mən xalacını aldığım, xalacını kuxniyasına aldıq beləsini. Əslində getdikcə model, hər şey sadələşir, həqiqətən də asanlaşır, sadələşir. Belə çox bərri bəzəkli, murru mızıqlı jeli sturlar yox. Belə sadə, elə pataloka yapışan, belə olsun, istər başqa cürə, hamısı sadə çıxır. Həqiqətən də həm də əlverişdir, təmizləmək də, silmək də. Bunu bir dəfə belə üzünü sildin, vəssalam, can qutaran, nəyin ki, o birisləri. Murru mızıqlı silir, sən də sildiyini də görsənmir. Bilmirəm ki, hansı bezdən silim ki, parıldasın. Bir saniyə parıldayır, sonra matdaşır. Bilən, nəysə ki, o dəqiqə tozdur, yığılır. Hər dəfə o bir-bir-bir mızıqlar da silmək olunur. Bəlkə, nə bilim, qocuğum Orxan vaxt eləsə, tənbədləşməsə, saldıraram koridora. Ən azından biraz koridor ışıqlı olar. Çox oraya sıxıcıdır ora. Dediyim kimi koridora alsam, sonra dəyişərik yerlərini. Ya, bir tərəfdən də uyğun gəlməz birdən, neçə yerdən deşmiş olarıq, patologu. Nə bilim, qocuğum. Çox balacadır. Ev südünü kimi necə sevir bir-birən. Heç qəndən. Çay belə içmirəm, amma çox redki də olsa ev südünü belə qaynar-qaynar qəndindən içməyə xoşlayıram. İndi bütün işimi yarımçıq qoymuşam, bazarda aldıqlarımın yarısını yığmışam, yarısını atmışam ortaya. İndi sufle hazırlayacaqdım ki, ya südü qaynatdım dedim, soymamış. Bir belə süzdüm kruşkaya, necə də yağlı deyə hələ yağsız dövmüşdüm. Gəndirən içim, sonra hazırlayım. Özüm sizə deyirəm, sizə reçet verəcək dərəcədə bilmiş deyiləm. Amma bilmirəm, göstərim, göstərməyəm. Nəhətləsə bu qədər suya 15 qram
jelatin lazımdır mənə. Bir paçkada da 10 gram var. Deməli bir paçka birinin yarısı. Biraz da su atalım. Su soyuq su olmalıdır. İndi bunu koyacağım xaladeynkdə dursun. Xaladeynkdən slivkamı çıxadıram. Hardasa lazımdır 250 gram. 250 gram deyirəm. 300 gram. Burada da 250 gram. Deməli bu paçka biraz da bunun başına istifadə edirəm. Bunda mənə onsuz kremə çox az slivka lazımdır. O yarısı da görəcək elə kremə. Dərin qapı tapım əl blenderı ilə çalacağım. Bir paçkanı boşaltmışam. İnşallah sıramaz. Biz sırada. Dedim irəli düşüm, geri düşdüm, bütün üstüm, başım, kına, hər yer slivka oldu. Və yenə mikseri çadası oldu. Əl-blenderin mikseri elə də gücü yoxdur. Hələ də bütün aləmi dağıtdı. Heç bunun yana əmələ gətirməyə nə kimi, nə qabda slivka qalmayacaq, nə də kuna da istəyir. Əl-blenderdə də çalmamın səbəbi o idi ki, çox qatı olmasın. Əlimin altında hiss eləyim. Bütün hər yer dağıldı. Bu çalındı, çox da bərk olmadı. İndi bunu mən odun üstündə, ya istəsəz belə plətənin üstündə qarışdıra-qarışdıra tez əridin. Ya da ki, parda. Mən əslində iki dəfə də əridirəm, deyəsən. Bunu plətənin üstündə bilməm, inşallah yandırmaram. Qaynatmadan sadəcə əridəcəyik. Əriddim. Görürsünüz. Heç də qaynatmadım. Bu özü əri-əri köpüləndi. Deyərsə bəlkə qaynayıbdır. Yox, elə tez-tez qarışdırdım. İstə ilə dəyəcək. Yəni, heç qaynarlığı da yoxdur deyə bilərəm. Yəni, istəyirdi sadəcə. İndi bunu mən çox az açıb. Bu soyuq, bu da isti. Bir-birə ilə tamamlanacaqlar. Kıvam aldı. Burada da bu qablarımı geçir. Heç razmerləri eyni oldu, olmadı bilmirəm. Yığılırlar öz-özlərinə. Bu heç. Bu axıncı aldığımda yığılır. Ben de ölçürəm ki, düz gəlsin ölçüləri. Tez xaladeynki yerləşdirim. Bunlar aşıb daşmamış. İnşallah alınar istədiyimiz kimi özünü tutub bərkiyə. Sufləyimi qoymuşam donur. Daha doğrusu yoxladım. Belə baxanda özünü tutmuşdu. Təmiz bərkimişdi. Amma çıxatmadım. Nislindən. Dedim onsuz pişirmirəm. Tələsmirəm. Qoy nə qədər çox qalsa bir o qədər yaxşıdır xaladeynki də. Onu saxlayacağım. Səhəri. Sizin suflələrimi bir çarım. Baxaq, görək nə halıdır. Baxın, özünü tutub. Bir dənə qabdan çıxartmaq qalıbdır. Ayırmaq lazımdır. İlk dəfənə görə məncə super. Ədə şu. Sufli. Sufli. Bunu indi mən üstündür. Burada iki qat edir. Bunun bir qatını altından çıxartacağım. Açın üstünə üçün yeşək, sonra üst-üstə qoyarım o birisi ilə xaladeynkdə qalsın, səhərə kimi super bir şey olacaq məncə. Baxmanam. Üstünə bir ağır şey qoymaq lazım deyir əzlər. Hayır. Ne
geldi. Akşamdır, hamı yakışıp eve, mən bir ayan şehir əzbərləyir. Dedim burada fürsət gəl, sizdən sağ olaşım, vlogumu sonlandırım. İnşallah sevirəm və beğenirik, deyiniz bir vlog olar. Sağ olun hələ, səhər görüşəyəm inşallah.